Nam Xudavandi bəxşində mehribandır, Üstad Əziz salamlarım görsə, xəndən baş edir, göz qonşular baş edir, Üstad Əziz Masum Mehdiyəmini. Nəv fəaliyyət xoşur oqlum, dəzi çeynər şumur xoş amedid məlum. Üstad Əziz, müşmə xayiş məlum. Var himayət kəni, dur like, subscribe kəni. Tam övid mən behtərin bərrama, behtərin videoya bilək şumur. Təyyə kəni, Xudani qəhdar.